Ordu xalqın, xalq ordunun dayaqıdır. 26 iyun Azərbaycan Respublikasının Silahlı Qüvələr günüdür. 1918-ci il may 28-də yaranmış Azərbaycan Demokratik Respublikası cəmi 23 il yaşamasına baxmayaraq ölkədə çox böyük işlər görülmüşdür. 1918-ci il 26 iyun tarixli fərmanla Azərbaycan Milli Ordunun yaradılmasına başlandı. Avqustun 1-də Ağacanın hərbi naziri təhsis edildi. General Səməd bəy Mehmandarov, dekabrın 25-də hərbi nazir, general leytinant Əliğa Şixlinski nazir müavini təyin edildilər. Qısa müddətdə Milli Ordu Osmanlı dövlətinin Qafqaz İslam ordusu ilə birlikdə Bakının və ətraf qəsərlərin Erməni başçılığından xilas, işğalından xilas edildi. 1971-ci ildə iyunun 20-sində Cəmşid Naxtivanskı adına ixtisaslaşdırılmış hərbi ali məktəb təşkil edildi. Bu məktəbdə yetişən Azərbaycan hərbçiləri 1-ci Qarabağ müharibəsində misilsiz igidliklər göstərmişdilər. Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvələrin Ali Başkomandanı İlham Əliyev demişdir: "Güclü dövlətin güclü ordusu olmalıdır. Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu vardır. Ordumuz ölkə qarşısında duran vəzifələri icra etmək üçün bütün imkanlara malikdir." İşğalçı dövlət bilməlidir ki, qüdrətli Azərbaycan ordusu istənilən vaxtda öz ərazi bütövlüyünü bərpa edə bilər. Bizim siyasi gücümüz, iqtisadi potensialımız, qüdrətli ordumuz vardır. Bizim ən böyük gücümüz əskərlərimizin cəsarəti və vətənpərvərliyidir. Bu gün Azərbaycanda elə gözəl gənc nəsil yetişib ki, onların hamısı ali başkomandanın əmrini gözləyir. Biz öz xalqımıza, öz gücümüzə güvənirik. Biz öz ərazi bütövlüğümüzü bərpa etməlik və edəcəyik